Bəzən mənə elə gəlir ki, mən burada xəbər danışıram deyə ölkədə belə qəribə şeylər baş verir. Sanki bir dənə qüvvə var, deyir ki, hesab ərəfənin verilişi var, nəsə eləmək lazımdır. Yoxsa həqiqətən də bugün danışacağım xəbəri başqa cür ifadə etmək olmur. Deməli, bu aktiv korona xəstəsi öz evini tərk edib və saxlanılıb. Özdə elə belə saxlanılmayıb, o içkili vəziyyətdə maşın sürərkən saxlanılıb. Mən hər şeyi başa düşürüm, koronasan, ürəyin heç nəyə dözmür, hər yer açıqdır, çıxırsan çölə. Bəs bu adamla kim əl-əlli vurub, bu nə rahatlıqdır? Səhiyyə deyir, belə adamlara salam da verim, bunlarsa yeyib içirlər. Bu, insanların rahatlığına heyranım da mən. Bir dəfə dostumla yol keçirəm, deyirəm ki, hala keçiddən keçək də, yoxsa burada maşın adam vurar. Deyir ki, hala bizi də maşın vurursa, nə oldu, öləydə day. Heç nə, dünən 40 idi. Nəysə, qaydaq koronadan daha pis olan xəbərə. Deməli, bildiyiniz kimi, 2 gün əvvəl sosial şəbəkələrin 7 saat dayanması nəticəsində az qala ölürdük. WhatsApp, Facebook, Instagram işləmədiyinə görə Telegram düz 70 milyon istifadəçi qazandı. Ən maraqlısı isə başqa idi. Problemin yaranması 1 saatdan çox idi, amma yerli cəmaatın şərhini hələ də tapa bilmirdi. Haradan tapacağım? WhatsApp işləmir, səs də yaya bilmirlər. Nəhayət dağıntıların altından çıxıb bir nəfər Telegramda o möhtəşəm xəbəri verə bildi. İndi oxuyuram sizin üçün də. Sosial şəbəkələrdə yaranan problemlərin dünyaya yeni gəlmiş 5G texnologiyası ilə bağlı olduğu bildirilir. COVID-19 vaksini vurduran şəxslərin məlumatları ələ keçirilib və 5G texnologiyası ilə bu insanlara xarici təsirlərin olacağı gözlənilir. Vaksin çıxandan bu 5G texnologiyasını bununla necə əlaqələndirsinlər bilmirlər də. Orada Facebook-un rəsmiləri bar-bar bağırır ki, ay qardaş, sistem çökür, yeniləməyə çalışırıq. Mark da bir tərəfdən 7 milyard itirir. Bizdə yayılan xəbərə bax. Knopkan basacaqlar, hamımız robota dönəcək. Bunlar əlindəki kompüterləri idarə eləyə bilmirlər. Qaldı ki, robotlar insanları idarə eləsinlər. Yox, əgər siz korona xəstəliyini tutub və evdən çölə çıxacaqsınızsa, sizi idarə edəcəklər. Amma o, polis idarəsidir. Adamı islah etməklə görəvlidir. Bir də sizə korona ilə bağlı verilən yerli qərardan danışım. Deməli, çox sağ olsunlar, kinoteatrları açdılar. Düzdür, biz gözlədiyimiz filmlər hələ də çıxmayıb. Ev yox. Amma qərar odur ki, yalnız ailəli olan insanlar yan-bayan otura bilər. Qalan hər kəs sosial məsafə qorumalıdır. Yəni, avtobusda, metroda yan-yana yapışa-yapışa gələ bilərsiniz, amma kinoteatrda yox. Birazdan çıxıb deyəcəklər ki, koronavirus bəlkə film xəstəsidir, ona görə bütün günü zalda fırlanır. Azərbaycanda kinoteatr elə əksər sevgililər gedib baxır da. Ailələr normalda evdə baxır. Sevgililər də elə bir yerdə baxa bilmirlər deyə ora gedir. Yox, qapıda zaks kağızı tələb edəcəklər ki, içəri buraxsınlar. Evli deyiz, hə, nişanlısız. Yox, bağışlı, mən nə bilim indi sizdə hər şey alınacaq, hə? Yox, buraxa bilmirəm. Hələ bir dənə də qanun niyə qüvvədə qalıb, bilmirəm. Bütün obyektlər işləyir, amma 12-dən sonra olmaz. Niyə? Bu qanunun koronaya nə dəxli var, mən hələ də çözə bilmirəm. Elə adam oturur, bir stəkən çay içir ki, gəlib deyirlər ki, bəs, xayiş edirəm, 15 dəqiqə obyekt bağlanır, hesabınızı verin. Bir nəfər obyektlərin 12-dən sonra işləməməyi ilə bağlı məntiqli bir hesabat versəydi, biz də könül rahatlığı ilə 12-ə qədər hesabımızı verib çıxıb gedərdik.